Azərbaycan Respublikasının prezidenti Elməliyev iyulun 6-sında Litva Respublikasının ölkəmizəki səfəri Kestutis Kuduzmanası diplomatik fəaliyyətinin başa çatması ilə əlaqədar qəbul edib. Dövlətimizin başçısı səfir Kestutis Kuduzmanasa diplomatik fəaliyyəti dövründə Azərbaycan Respublikası ilə Litva Respublikası arasında iki tərəfli münasibətlərin inkişaf etdirilməsi ilə bağlı göstərdiyi səylərə görə təşəkkürünü bildirdi. Bu müddətdə əlaqələrimizin inkişafında böyük irəlləşirlərin olduğunu vurlayan dövlətimizin başçısı Litva Respublikası prezidentlərinin, baş nazirin və parlament sədrinin Azərbaycana səfərinin məm luxla xatırladı. Əməkdaşlığımızın genişlənməsində yüksək səviyyəli qarşılıqlı səfərlərin önəmini qeyd etdi. Litva nazirindən Azərbaycandakı səfiri Kestutis Budzmanas iki tərəfli münasibətlərimizin inkişafının yüksək səviyyədə olduğunu vurğuladı. O, Litva rəhbərlərinin Azərbaycana səfərləri zamanı ölkəmizdə gedən yüksək inkişaf prosesinin şahidi olduqlarını dedi və Azərbaycanın uğurlarına sevindiklərini bildirdi. Litva diplomat ölkələrimiz arasında münasibətlərin bundan sonra daha da möhkəmlənəcəyinə əminliyini ifadə etdi.